Zeytun bağları yağı, təbiətimizin sovqatı. COVID-19 30-40% hallarda məhz mədə bağırsaq şikayətləri verir. Və elə olur ki, 30-40% hallarda ilkin olaraq həmçinin COVID-19'un müalicədən sonraki mədə bağırsaqda dərmanların yaratdığı fəsadlarla biz bugün qarşı qarşıyayıq. Salam əzizləyicilər, bugün çox aktual mövzudan danışmaq istəyirəm. COVID-19 və onun mədə bağırsağa verdiyi zərərdən, törətdiyi fəsadlardan danışmaq istəyirəm. 2 ildən çoxdur ki, bilirik ki, COVID pandemiyası ilə mübarizə aparırıq və qabaqcıl ölkələrin klinikalarında aparmış tədqiqatlar və həmçinin bizim də müşahidə elədiyimiz klinik simptomlar sübut elədi ki, COVID-19 30-40% hallarda məhz mədə bağırsaq şikayətləri verir. Və elə olur ki, 30-40% hallarda ilkin olaraq tənəffüs sistemində heç bir fəsad vermədən məhz mədə-bağırsaq sistemini zədələyir. Xəstələr hansı şikayətlərlə bizə müraciət edirlər? Ürək bulanma, epiqastral ağrı, qusma, ishal, qarında ağrılar bu kimi şikayətlərlə bizə müraciət edirlər və müraciət edəndə yanaşı olaraq xəstələrdə halsızlıq, tərləmə, subferli temperatura müşahidə ediriksə, mütləq biz COVID-19'u yoxladırıq və görürük ki, bu zaman virus aşkarlanır. Və belə deyim ki, virusun aşkarladığımız aktiv dönəmdə də COVID-19'un fəsadları ilə rastlaşırıq. Bir də COVID-19 virusuna yoluxmuş insanlar müalicədən sonra bizə fəsadlarla müraciət edirlər. Çünki müalicə müddətində bəzən çox lazım oldu, olmadı istifadə olunan çox güclü antibiotiklər, başa düşülən dildə desəm qan durulaşdırıcı dərmanlar, qeyri-steroid iltihab əleyhinə preparatlar, vena daxili çox güclü dexametazon kimi preparatların lazım oldu, olmadı istifadə olunması mədə sehli qişasında, 12 barmaq bağırsaq sehli qişasında çox ciddi fəsadlara yol açır. Yəni, COVID-in mədə bağırsaq sisteminə təsiri həm onun birbaşa yoluxmadan sonraki təsiri kimi biz görürük, həmçinin COVID-19'un müalicədən sonraki mədə bağırsaqda dərmanların yaratdığı fəsadlarla biz bugün qarşı qarşıyayıq. Həmçinin çox yüksək dozda antibiotik istifadə olunması xəstələrdə keçməyən ishal şikayətlərinə səbəb olur. Bunun da altında bağırsaq mikroflorasının pozulması durur. Həmçinin xəstələr bizə bəzən melena, yəni nəcisin rənginin qaralması, mədə 12 barmaq bağırsaq qanaxması şikayətinə müraciət edirlər. Keçməyən epiqastral ağrı şikayətinə müraciət edirlər. Və dediyim kimi, ishal şikayəti ilə ən çox müraciət edirlər ki, bu da uzun müddətli antibiotiklərin lazımsız istifadəsi ilə bağlı olur. Bildirmək istəyirəm ki, əgər epiqastral ağrınız, ürək bulanma, qusma, İshal şikayətləriniz varsa da və artıq simptomatik müalicələrlə keçmirsə də mütləq həkim mütəxəssislərə müraciət edin və COVID əleyhinə istifadə olunan dərman preparatları mütləq həkimlər tərəfindən, həkim mütəxəssislər tərəfindən təyin olunsun. Qulaqdan alınma, aptekdən özünüz, internetdən eşidərək dərman preparatlarını istifadə etməyin.